Salam, bugün mənim anamın ad günüdür, yubileydir, 65 yaşı olur və mən 2 ildir ki, artıq atamı itirmişəm. Atamdan qalan tək əmanətdir bizə anamız və 65 illik yubileyində onun ömür yoldaşı olan həyat yoldaşı olmadan 65 ilinə keçir. Mən çox təəssüf edirəm ki, atam yoxdur. Bizim bu sevincimizə qoşulmur. Hiss edirəm və inanıram da ki, ruhu bizimlədir. Atacan, rahat ol. Onun ad gününü düzdür, sənin kimi möhtəşəm edə bilməsək də, övladları adından ona ən azından qəlbini sevindirməyə çalışırıq ki, bacaracağıq da, inanıram buna. Çünki o həyat yoldaşı, ömür yoldaşı cismən olmasa da ruhən bizimlə olduğuna inanır anam. Və biz onu zaten ruhuyla yaşayırıq. Canım anam, səni çox sevirəm. Allah sənə uzun ömür, can sağlığı versin. Yaxşı ki varmısan. Heç olmasa sənə sağlam ömür versin ki, bizi heç olmasa qapı açılanda səni gördükcə bilirik ki, başımızın tacı var. Atamızın əmanətisən. Səsin, varlığın, gülüşün, narahatçılığın, əsəbin, sevincin, hər şeyin bizim üçün çox dəyərlidir. Anam üçün indi gedirəm, düzdür, xəbər yoxdur. Elə bilir ki, işdəyəm. İş adıyla çıxmışam bugün evdən və ona hədiyyələr almışam. İstərdim ki, indi gedəndə evə də görüm necə olacaq mimikası. Sizinlə paylaşacağım. Bu da anamın hədiyəsidir. Telefonum da ona, düzdür. Bu sözlər onun üçün çox azdır. Amma sən həqiqətən bizim üçün çox dəyərlisən anacan. Demək, anamı aldatmışam ki, könlümdən gəlirik. Könlümdən gəlirəm. Ehtiyatda olmalı, bilmir ki, insan təbrik edib qışqıracaq ki, ana veşinə gəlirik, qapını aç. Qapını aç, zəhmət olmasın. Aç, tam aç, 5 dənə. Narahat olma canım anam, sen her halinle güzelsin. Təbrik edirəm səni anacan. Canım anam. Həmişə sağlam ol. Həmişə belə gözəl ol, təravətli ol, qəşəng ol. Başımız üstündə eksik olma canım mənim. Bugün olsa restorana getmirik, sən yemək yemirsən deyə.